İnsanların kamp quraraq təbiətdə istirahət etmələri son vaxtlar artmağa başlamışdır. Əslində şəhərdən, səsdən uzaqlaşaraq təbiət qoynunda dincəlmək gözəldir. Amma mütləq şəkildə yaranıb biləcək təhlükələri qiymətləndirmək lazımdır. Vəhşi heyvanların ola biləcəyi və onlardan gələ biləcək təhlükələri mütləq nəzərə almaq lazımdır. Tanışacağam bu hadisə bu yaxınlarda meşədə, bir çayın sahilində baş vermişdi. Bir payız səhərində tələbələr istirahət qərarına gəlir və piknik üçün bütün ləvazimatları götürərək çayın ətrafında meşədə öz çadırlarını qurur. Ancaq ətrafda heyvan izlərini görür və buna əhmiyyət vermirlər. Bişirilmiş ətin qoxusu, mahalının səsi bütün meşəyə yayılır. Gün sürətlə keçir və gecə düşməyə başlayır və hamı dincəlməyə başlayır. Səhər açılır. Tələbələr 2 qrupa bölünür. Birincilər qayıq ilə çaya üzməyə planlaşdır. İkinci qrup isə meşəyə cizməyə doğru gedir. Bir nəfər oğlan bunların heç birinə qoşulmur və foto aparat götürərək gözəl təbiət şəkilləri çəkmək qərarına gəlir. Birdən çıxadran nəyinsə yaxınlaşdığını görür və baxır ki, balaca bir ayı balasıdır. Oğlan ayı balasını peçenye verir. Peçenyeni yeyən ayı balası meşəyə doğru gedir və bir az keçməmiş ayı balası geri qayıdır. Amma o tək deyil. Özü ilə bərabər 2 ayı balası da gətirir. Oğlan yenə çadıra girir və onlara da peçenye verir. Və birdən bir güclü nərliti səsi gəlir və ana ayə də yaxınlaşmağa başlayır. Vəziyyət artıq kritikləşir. Oğlan özünü içlərək əlində tutduğu fotoaparatın düyməsini sıxır və fotoaparatın parlaq işığı yanmağa başlayır. Ay bir anlıq parlaq işıqdan qorxur. Oğlan çadırdan çıxaraq qışqıra-qışqıra çaya tərəf qaçmağa başlayır. Titrəyir, -titrə dostlarına yaxınlaşır. Alt palatkada ayı olduğunu bildirir. Dostları buna inanmır. Və birlikdə palatkaya doğru gəlirlər və hər şeyin alt üst olduğunu görürlər. Ayı balalarla birlikdə orada olanları yemiş və toranı dağıdaraq uzaqlaşmışdı artıq. Və beləcə bir fəciədən qurtulurlar. Bəlkə də foto aparatın işığı oğlanını xilas edir. Ona görə də təbiətə çıxanda mütləq şəkildə vəziyyəti nəzərə alın. Sizin başınıza təbiətdə maraqlı hadisələr gəlibmi? Əgər gəlibsə, şərh bölməsində yazmağınızı və sonda əlbəttə ki, kanalımıza bəyənib abonu olmağınızı xahiş edirəm.